Ən çox kişiləri qorxudur və narahat edir ki, birdən məndə xərçəng olar, birdən məndə xərçəng olar. Həqiqətən də prostat xərçəngi inkişaf eləmiş ölkələrdə həyat tərzi və xüsusilə qidalanma tərzinin də dəyişməsi ilə daha çox rastlanmağa başladı. Eyni zamanda diaqnostik müayinə üsulları da təkmilləşdikcə prostat xərçəngi diaqnozu qoyulan xəstələrin sayı artmağa başladı. Prostat xərçəngi ümumiyyətlə 40 yaşdan kiçik şəxslərdə son dərəcə nadir görülə bilər, hətta görülmür demək bəlkə də daha doğru olar. Görüləcəksə 45-50 yaşından etibarən və yaş irəlilədikcə görülmə ehtimalı artaraq rastlanan bir qrup xərçəngdir. Onsuz da prostat xərçənginin əksər növləri çox yavaş irəliləyən xərçəng olduğu üçün, irəli yaşlı kişilərdə də çox görüldüyü üçün bu xərçəngdən ölmə ehtimalı bu xəstələrdə demək olar ki, olmur. Məsələn, 80 yaşında kişidə prostat xərçəngi tapacaqsan, bu da erkən mərhələ olacaqsa, bunun irəli mərhələyə gəlib çatmağı 8-10 il çəkir. Bu deməkdir ki, 90 yaşı keçəcək bu xəstə. Qoyduğumuz diaqnozlar, yəni artdıqca müdaxilə olub-olmamaq qərarları da dəyişir və bəzi hallarda xəstənin istəyi ilə, xəstənin yeri gəlsə təzyiqi ilə, bəzən də həkimin tələsərək verdiyi qərarla lazımsız müalicələr, lazımsız əməliyyatlar belə olur. Bu çox bugünkü gündə də hansı mərhələdə müalicə olunsun, hansı mərhələdə müşahidə olunsun, qərarını vermək sözsüz ki, protokollarla icra olunsa da, bəzi hallarda xəstənin və həkimin istəyi də burada rol oynayır. Qərarı da burada rol oynayır. Bu qərar mərhələsi gərək düzgün analiz edilsin, tələsmədən analiz edilsin. Prostat xərçəngi varsa, xüsusilə erkən mərhələdə diaqnoz qoyulubsa, bu xəstələr bugünkü gündə tamamilə sağalır. Müalicə ilə burada çox alternativ müalicə üsulları var. Yəni hormonal müalicə üsulları var, kimyoterapiya müalicə üsulları, şüa terapiyası müalicə üsulları və ən əsası bugünkü gündə istifadə olunan radikal cərrahi üsullarla müalicə üsulları var ki, radikal cərrahi üsulla prostatın tamamilə xaric edilməsi ilə bu xərçəng 99% hallarda tamamilə sağalır, əgər hər hansı bir metastaz verməyibsə və erkən mərhələdədirsə və həyatı boyu bunu təkrarlama ehtimalı çox minimal olur. Prostat vəzi çıxdısa, xərçəng tamamilə çıxdısa, artıq prostat xərçəngindən söhbət gedə bilmir, əgər hər hansı bir metastaz çıxarılan mərhələdə yox idisə. Və bu əməliyyatlar içərisində də ən üstün üsul olan robot vasitəsilə, robot yardımı ilə icra olunan prostat xərçəngi əməliyyatıdır ki, buna robotik radikal prostatektomiya deyirlər. Ən minimal travma verməklə xəstəyə ən maksimal, effektiv və üstün texnologiyanın istifadəsi ilə əməliyyat olunmuş olur. Bu əməliyyatların üstünlüyü nədir? Travma minimal olur, əlavə ağırlaşma riski minimal olur. Cərrahi əməliyyatdan sonraki sağalma prosesi çox sürətli və qısa olur və beləliklə də xəstələr daha yüksək səviyyəli tibbi xidmət almış ola bilirlər. Əlbəttə ki, hər kəsi maraqlandırır ki, neyniyək ki, olmasın prostat vəzi xərçəngi və yaxud da erkən mərhələdə bunun diaqnozunu necə qoyacağıq? O deməkdir ki, 45-50 yaşına gəlib çıxan kişilər ildə bir dəfə mütləq ümumi check-updan keçməlidir. Bu check-up nədir? Sadəcə bir qan analizi ilə prostat spesifik antigen müayinəsindən və bunun yanında sözsüz ki, bir CD analizi, qan analizi, uroloji ultrasəs müayinəsindən keçməyə məcburdurlar. İldə bir dəfə bu müayinələrdən keçməklə özlərini kontrol altında saxlayacaqlar, uroloqun müayinəsindən keçməklə. Hər hansı bir şübhəli məqam varsa, vaxtında aşkarlanacaq, vaxtında diaqnoz qoyulub, vaxtında həkimi tərəfindən müalicəyə ehtiyac duyulursa, düzgün, gecikmədən, tələsmədən, vaxtında düzgün müalicə taktikası seçiləcək. Deyək ki, hər hansı bir səbəbdən gecikmiş mərhələdə tapıldı xəstəlik. Bu zaman müalicə nisbətən çətinləşir, ancaq yenə də müasir zamanda çox alternativ müalicə üsulları, inkişaf etmiş texnoloji və hər hansı bir digər radioloji və kimyoterapevtik müalicə üsulları olduğu üçün əlimizdə uroloqlar tərəfindən çox fərqli seçimlər var. Fərqli seçimlər, fərqli müalicə şansları, imkanları verir və bu müalicə şansları da xəstənin bəzən tam sağalmasına nail ola bilməsək də
ömrünü ciddi dərəcədə uzatmağa tamamilə nail ola bilirik. Burada rəqəm vermək çox çətindir, amma xəstənin ümumi vəziyyətindən, yəni prostat vəzi xərçəngi adətən yaşlı xəstələrdə rast gəlinir, yanaşı xəstəlikləri olur. Yanaşı xəstəliyi olanlara da verilən dərmanların dozasını təkrar düşünmək lazımdır, təkrar analiz vermək lazımdır. Yanaşı xəstəlikləri olduğu üçün digər sahələr həkimləri ilə məsləhətləşmələr lazım olur və s. Bu cür maneələr bəzən normal standart müalicə prosedurunu ləngidə bilir, gecikdirə bilir. Amma yanaşı xəstəlikləri yoxdursa və gecikmiş mərhələdə olsa belə rahat, uzun müddət yaşaması təmin oluna bilir xəstənin. Yəni bir neçə ildən bir neçə 10 ilə qədər hətta bəzi hallarda danışmaq mümkündür.